Yaşad bəy, elə ilkin olaraq Azərbaycan prezidenti Moskva səfəri və səfərlə bağlı bəzi məlumatlar yayılır və yeri gəlmişə Nikol Paşinyan da Putinlə görüş keçirib və onu Ermənistana səfər və dəvət edib. İstəyirdi, hər iki məsələ sizin münasibətinizi öyrənək. Buyurun. Hər şeydən öncə qeyd etmək lazımdır. Rusiya ilə Azərbaycan münasibətləri bütün istiqamətlərdə dinamik inkişaf edib. Nəzərə almaq lazımdır ki, Rusiya həm də Azərbaycanın ən böyük ticarət tərəfdaşlarından biridir. Təbii ki, siyasi münasibətlərin davamlı inkişaf etməsi hər iki ölkənin maraqlarına cavab verir. Rusiya dünyanın ən təsirli ölkələrindən biridir və Cənubi Qafqaz regionunun həm siyasi, həm iqtisadi mənada lokomotiv ölkəsi olan Azərbaycanla Rusiyanın münasibətlərinin inkişaf etdirilməsi təbii ki, bütövlükdə regionun təhlükəsizlik maraqlarına və yeni əməkdaşlıq çağırışlarına cavab verir. Yaxşı xatırlayırıq ki, dəfələrlə Rusiya rəhbərliyi, ayrıca olaraq Rusiya prezidenti Vladimir Putin Azərbaycanla Rusiya münasibətlərini strateji tərəfdaşlıq münasibətləri kimi səciyyələndiribdir. Və ayrıca olaraq nəzərə almaq lazımdır ki, 44 günlük vətən müharibəsi dövründə Rusiya ədalətli mövqe sərgilədi. Yaxşı xatırlayırıq ki, Ermənistan tərəfi, Ermənistanın baş naziri Nikol Paşinyan dəfələrlə Vladimir Putinə zəng edərək ondan proseslərə müdaxilə etməsini istəmişdi. Daha dəqiq demiş olsaq, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının Ermənistana hərbi dəstək durmasını israrla istəmişdi. Amma Rusiya prezidenti Vladimir Putinin Paşinyanın bu istəyinə cavabı konkret olmuşdu. O bildirmişdi ki, qarşı durmalar Ermənistanın ərazisində getmədiyinə görə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının proseslərə qarışması üçün heç bir əsas yoxdur. Yəni, Rusiya bununla rəsmi Azərbaycanın ərazi bütövlüyünü tanıdığını bildirmişdi. Sonraki mərhələdə də bildiyimiz kimi Rusiya ilə Azərbaycanın mövqeləri kifayət qədər yaxınlıq təşkil edirdi. 2020-ci il 10 noyabr tarixində imzalanmış birgə bəyanata həm baxışlar, bu bəyanatın reallaşdırılması istiqamətində atılacaq addımlar Rusiya ilə Azərbaycanın mövqelərinin kifayət qədər uzlaşdığını bir daha nümayiş etdirmiş oldu. Yenə də Rusiya prezidentinin səsləndirdiyi fikirlərə istinad edərək bildirmək istəyirəm ki, 10 noyabr birgə bəyanatının şərtlərinə əməl olması vacibdir. Bu, əslində, Ermənistana yönəlik çağırışıydı. Vladimir Putin həmin dövrdə qeyd etdi ki, birgə bəyanatın şərtlərinə əməl etməkdən yayınmaq intihara bərabərdir. Yəni, bir daha qeyd edirəm ki, bu Ermənistana çağırış idi ki, birgə bəyanatın şərtlərinə əməl etmək lazımdır. Ötən il, yanvar ayının 11-də Moskvada ikinci sənəd imzalandı və 2021-ci ilin 26 noyabr tarixində Soçidə üçüncü sənəd imzalandı. Bütün bu sənədlərdə ifadəsini tapan məqamlar Azərbaycanın haqlı maraqlarına cavab verən məqamlar idi. Belə ki, effektiv məskunlaşmanın həyata keçirilməsi üçün hər şeydən öncə işğaldan azad olunmuş ərazilərdə nəqliyyat kommunikasiyasının yaradılması, iqtisadi layihələrin həyata keçirilməsi və digər infrastruktur layihələrin gerçəkləşdirilməsi vacib idi. Bu, hər üç sənəddə yer alan məqamlar da qeyd etdiyim istiqamətləri əhatə edirdi. Rusiya da bu məqamları hər zaman dəstəkləyib və bugün də dəstəklədiyini biz aydın şəkildə görürük. Bu baxımdan mən hesab edirəm ki, Azərbaycan prezidenti cənab İlham Əliyevin Rusiyaya rəsmi səfəri çərçivəsində çox mühüm məsələlər ətrafında müzakirələr aparılacaq. Minnətdarıq. Rusiya tərəfinin yaydığı məlumata görə müzakirə olunan başlayacaq məsələlər sırasında imzalanmış sənədlərdə yer olan əqəbara uyğun adımların atılması, sizin də az öncə xatırlatdığımız kimi Rusiya prezidenti Vladimir Putinlə Ermənistanın baş naziri Paşinyan arasında da antropoloji müzakirə həyata keçirilir. Bu, o məqsədə verir ki,
sənədlərə uyğun ciddi addımların atılması Rusiyanın cavab verib nəzarətindədir. Elşad bəy. Çünki çox sağ olun. Alınması məhz bu məqamlarda nasıldır? Ayrıca olaraq Azərbaycanla Rusiya arasında imzalanacaq sənədə də gəldikdə mahiyyət etibarı ilə Azərbaycanla Rusiya arasında bir etdiyim amillərdən çıxış edərək müttəfiqlik xarakterdaşlığını vurgulaya bilər.